Azərbaycanın baş diplomatı Ceyhun Bayramov İrana səfər edərək bir sıra mühüm görüşlər keçirdi. Danışıqlarda Şərqi Zəngəzurla Naxçıvan Muxtar Respublikası arasında kommunikasiya bağlantılarının yaradılmasından tutmuş, İranla sərhəddə işğaldan azad edilmiş 132 kilometrlik ərazidə əməkdaşlığa qədər bir sıra məsələlər müzakirə olundu. Bir sözlə, Azərbaycan istədiyi hər şeyə nail olur. Rəsmi Bakının bölgəyə sülh və sabitlik gətirmək təşəbbüsünün reallaşması region ölkələrinin də inkişafı deməkdir. Yetər ki, rəsmi Bakı ilə yola getməyi bacarasan. Fidan Şakir qızının sujeti. İran-Azərbaycan münasibətlərinin intibah dövrü. Son günlər iki ölkə arasındakı əlaqələrin dinamikasını məhz bu cür adlandırmaq olar. Azərbaycan Xarici İşlər Nazirinin İrana rəsmi səfəri regiona mühüm mesajlar verdi. Hansı mesajlar? Xarici İşlər Nazirini dinləyək. 44 günlük vətən müharibəsi və imzalanmış üçtərəfli bəyanat əsasında 30 ilə yaxın işğal altında olan Azərbaycan torpaqlarının işğaldan azad edilməsi, bu bir tərəfdən beynəlxalq hüququn təntənəsi və tarixi bir ədalətin bərpa olunması idisə, eyni zamanda bu ümumilikdə, bölgədə və daha geniş coğrafiyada sülh, əminamanlıq, tərəqqi və zəmanətli inkişafın əsasını təşkil edən bir amildir. Son zamanlar ən çox dilə gətirdiyimiz Zəngəzur dəhlizi, eləcə də Cənubi Zəngəzur dəhlizi. İl yarım da öhdəliyini yerinə yetirməkdən yayınan rəsmi İrəvana bir mesajdır bu. Ermənistandan keçən yol yeganə çıxış yolu deyil və yola gəlməsə, bütün yollardan kənarda qalacaq. Məsələ nazirlərin də gündəmində idi. İran ərazisindən keçməklə Azərbaycanın Şərqi Zəngəzur İqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqqında anlaşma memorandumunun icrasında qərarlıyıq. Daha əvvəl yaranan anlaşılmazlıqları aradan qaldırmışıq. İndi iki ölkənin maraqlarına uyğun çox şaxəli əlaqələri inkişaf etdirmək mərhələsindəyik. Azərbaycanın mövqeyi qəti şəkildə ortadadır. Yəni, hər iki istiqamətdə biz kommunikasiya xəttlərinin açılması, dəhlizin açılması məsələsində maraqlıyıq. Heç şübhəsiz ki, gələcəkdə bu iki xəttin ikisinin də açılmasının şahidi olacağıq. Bu, eyni zamanda Azərbaycanla İran arasındakı əlaqələrin, siyasi, iqtisadi əlaqələrin gələcəkdə daha böyük vüsət almasına imkan yaradacaq. Bu imkanın bəhrəsini görməyə başlamışıq artıq. Azərbaycanla İran arasında imzalanan sazişə əsasən, Araz çayı üzərində Xudafərin və Qız qalası hidroqovşaqları və su elektrik stansiyaları tikilir. Elə bununla bağlı bir neçə gün öncə İran Energetika Nazirinin rəhbərliyi etdiyi nümayəndə heyəti Bakıda qonaq oldu. Su elektrik stansiyalarının ümumi gücü 280 megavatdır. Onun tən yarısı Azərbaycanın payına düşür. Hazırda hidroqovşaqların tikinti işləri başa çatmaq üzrədir. Bir sözlə, hələ ötən il rəsmi Tehranın sərhəddə başlatdığı hərbi təlimlərə görə gərginliyin pik həddində olan münasibətlər indi gələcək əməkdaşlıqlara inam yaradır. Azərbaycan ilə İran arasında energetika sahəsində yalnız bu layihə deyil, bir çox layihə var və hal-hazırda icrası təmin edilir. Naxçıvan Muxtar Respublikasında 36 megavat gücündə Ordubad su elektrik stansiyası tikilir Araz çayı üzərində. Eyni zamanda Azərbaycan Respublikası İran və Rusiyanın enerji sistemlərinin əlaqələndirilməsini nəzərdə tutulur. Buna məsləhətçi şirkət cəlb olunur və hal-hazırda bu istiqamətdə hesabat hazırlanaraq təqdim olunur. 7 ay sonra Aşqabadda bir araya gələn dövlət başçılarının görüşü də səmimi toplarda keçdi. Rəsmi səfərlər isə davam edəcək. İran Prezidenti İbrahim Rəisi elə burada növbəti görüşlərin anonsunu verdi. Heç şübhəsiz ki, bu görüşdə müəyyən dövlətlər arası müəyyən sahələr üzrə, təbii iqtisadi sahələr ola bilər, elm təhsil sahəsində ola bilər, mədəni baxımından bilirsiniz, mədəni his baxımından da biz bir-birimizə çox doğma ölkələrik və doğma xalqlarıq. Müəyyən müqavilələrin bağlanması tamamilə mümkündür və gözlənilərdir. Bizim üçün artıq müharibə, qan, düşmənçilik geridə qalıb. İndi əməkdaşlıq zamanıdır və regionun hər bir oyuncusu bunun fərqindədir. Birindən başqa. Amma necə deyərlər, özü yıxılan ağlamaz.